Selam aziz virtual okucularımız. Bugün sizler için kitaphanımızın fonunda yerleşen Uşak Edebiyatı'ndan Rusya halklarının, Dünya halklarının, Avrupa halklarının, Afrika halklarının nağıllarından ibaret olan sergiden sizler için Afrika halklarının nağılları, İnsanlar Odu Necə Əldə Etdilər kitabından Keklik ve Doğuşan nağılını söyleyeceğim. Günlerin bir günü Keklik ve Doğuşan kimin yaxşı gizlənəcəyi haqqında mübahisə edirdilər. Keklik kötüklərin içində dərin quyu qazaraq onun içinə girir. Ancaq ayaqları bayırda qalır. Dovşan gəzir, dolanır, hər yeri axtarır. Ancaq kəkliyi tapa bilmir. Axırda keklik və dovşan yorulurlar. Bu zaman keklik deyir: "Dovşan əmi, mən yoruldum. Ayağımdan astığın çantanı tez götür." Dovşan təəccüblənir, gülür və çantasını götürür. Keklik isə quyudan çıxır və üstünün tozunu çırpır. İndi isə dovşanın gizlənmək növbəsi çatır. O yaxınlıqdakı kolluğa girir və dinməzcə orada gizlənir. Keklik isə hər yeri axtarır, ancaq dovşanı tapa bilmir. Bu zaman keklik yüksəkdən gülür: "Dovşan əmi, çıx, mən səni görürəm." Dovşan da dərhal çıxır. Ancaq o bilmirdi ki, keklik onu heç görməmişdi. İndi isə deyin görək, kim daha hiyləgərdir, keklik yoxsa dovşan?